Hoş gördük hürmetli AYT kanalının tamaşaçıları. Unutturulmuş tarih verilişi efirdədir. Artık 3 verilişdir ki biz tariximizin mühüm aktual problemlerinden olan Hürrəmilər hərəkatına aydınlık getirməyə çalışırıq. Və bu hərəkatın istər əqidə bazası olsun, deməli istər bu Hürrəmli hərəkatı ilə bağlı əsərlərin təhlili olsun, istərsə də deməli belə deyək də onun etnik tərkibi iştirakçıları haqqında artıq biz hörmətli Ceyhun müəllimlə müəyyən aydınlıq gətirməyə çalışmışıq və bu əməyinə görə biz Ceyhun müəllimə dərin təşəkkürümüzü bildiririk millətimizin aydınlaşdırılmasına görə. Biri siz elə biz nə çox vaxt ziyalı söz işlədirik. Türkiyəsində bir aydın söz var. Yəni bir ziyalı ki millətini aydınlatmaq üçün çalışmırsa onun əməyi də yabanı ağrının əməyi kimi bir şeydir. Düz. Ona görə də ziyalı gərək birinci növbədə öz millətini, öz tarixini millətinə aydınlatsın, onun qaranlıq yerlərinə ziya salmağı, ışıq salmağı bacarsın. Və artıq biz veriliş, bugünkü verilişimizin anonsunu da keçən verilişimizdə söylədik və dedik ki, bu dəfə Ceyhun müəllimlə bizim müzakirə obyektimiz Xürrəmiliyin davamçıları. Yəni biz əqidə bazası haqqında da danışdıq. Ondan sonra nədən qaynaqlanırdı Xürrəmilik, onun haqqında da danışdıq. Etnik kimlikləri haqqında da danışdıq. Məsələn bu hərəkatın, yəni Xürrəmli hərəkatında Babəkin fiziki sələfi olmuş Cavidanın, səhv eləmirəmsə, məşhur bir cümləsi var. Necə idi o, Ceyhun müəllim? Bu təşəkkür edirəm sizə öncədən bir daha bu yəni verilişə mənə dəvət etdiyinizə görə və bu məsələlərlə bağlı mənim rəyimi fikrimi soruşduğunuza görə Ant televiziyasına da minnətdarlığımızı bildiririk. Mövzuya gəlincə Cavidanla bağlı qəb tədqiqatçılarının əsərlərində çox olduqca maraqlı məqamlara yer verilir. Belə ki elə keçən dəfə haqqında danışdığımız Babəkin etnik kimliyi məsələsinin bu danışacağım məsələyə də birbaşa aidiyyatı var. Belə ki mənbələrdə qeyd olunduğuna görə Cavidan bir dəfə demək Bəz qalasına qayıdarkən yolda borana düşür və o Babəkin anası ilə yaşadığı kənddə gecələməli olur və aydın məsələdir ki həmin dövrdə hansısa bir qala sahibi kəndə qonaq düşərkən onu ən hörmətli adamın evində saxlayardılar. Bu belə hörmətli adam isə Babəkin öz valideyni sayılırdı. O baxımdan Babəkigilin evində qalır. Bəziləri bildirir ki, o kasıb idi və s. Onun kasıblığı rol oynamırdı. Məsələnin kökü onların vaxtilə görmüş mülkədar ailəsindən çıxmağından gedir söhbət ki. Yəni zəngin aristokrat ailə. Bəli, o baxımdan onların evində qalır və qərb tədqiqatçı alimi Patricia Crown var. O Crown öz əsərində qeyd edir ki, Cavidan Babəki danışdırdı və gənc Babək baxmayaraq ki, fars dilində bir kəlmə də danışa bilmirdi, baxmayaraq ki, digər heç bir dildə danışa bilmirdi, yalnız Azər dilində, Azərbaycan dilində danışırdı. Cavidan gördü ki, o olduqca bəsirətlidir, suallara dərhal və belə deyək, məntiqli cavablar verir, inamlı cavablar verir və ondan razı qalaraq onu özü ilə Bəz qalasına aparmağa qərar verdi. Bu epizodda, bu qeyd olunan epizodda maraqlı detal qəb tədqiqatçı alim olan Patricia Crown'un Babəkin öz ana dilinin Azərbaycan dili olduğunu qeyd etməsidir. Və əlavə olaraq da bildirməsidir ki, Babək başqa heç bir dildə danışa bilmirdi. Xüsusən də fars dilini qeyd edirlər ki, Cavidan yoxladı və gördü ki, suallara bəsirətli cavablar verdiyinə baxmayaraq, fars dilində bir kəlmə də bilmir və yalnız öz Azərbaycan dilində danışır. Və təbii ki, o vaxtda da İran dilləri o qədər parçalanmamışdı ki, məsələn, deyək ki, kimsə şübhələnə bilər ki, Babək bəlkə gilək dilində mi danışır və yaxud Mazandaran dilində, o vaxt elə bir bölgə yox idi mən bilən. Əlbəttə. Çünki o orta əsrlərin sonuna yaxın artıq bu dillər formalaşıb, Bəluc dili mi deyək, o bir dillər. Yəni, bir açıqı ki, Babək bir daha İran dillərində danışan insan olmuyor. Bəli. Və onu da bayaq... Fars dilini sonradan yəni mənimsəyib. Hətta Möhtəsimlə fars dilində danışıblar. Edam kürsüsündə Möhtəsim ona fars dilində müraciət edib, o Möhtəsimə fars dilində cavab verib. Eyni zamanda Afşinlə tərcüməsiz danışıblar.
Bəz qalasının bəli süqutundan öncə onların üz-üzə gəldiyi barədə mənbələr yazır ki, onlar öz aralarında tərcüməsiz öz dillərində danışırdılar. Ziyan mənim, bax burada da söhbətin doğrudan da bir maraqlı məqama toxundunuz. Məsələn, Babəki əsir tutan zaman orada qəribə bir söz səslənir. Sən məni bu yəhudilərə çox ucuz satdın. Bəli. Səhl Sumbata ünvanlanmış sözdür. Babəkin Səhl Sumbata dediyi sözdür. Yəni bu adam müsəlman, o deyərdi ki, sən məni İsmailiyan deyirdilər də o vaxt məsələn, həqarət mənasında deyil müsəlmanlara. Deyərdi, sən məni bu İsmaillərə çox ucuz satdın. Bəli. Amma elə demir Babəki, sən məni bu yəhudilərə çox ucuz satdın. Deməli, bu adam onda Abbasi xilafətinin timsalında yəhudiləri görür. Bəli. Yahudi düşüncə sistemini İslam'a gətirmiş iki qüvvə var idi. Əməvilər, sonra Abbasilər. Və bunun Babəkin onlara qarşı mübarizəsində əsas önəmli məqamlardan biri də o nöqtədir ki, o Yahudi dedikdə məhz təhrif olunmuş Tanrı dinini insanlara sırmağa çalışan qüvvəni nəzərdə tutur. Necə ki, Musəviliyi Yahudiliyə çevirdilər, necə ki, İsəviliyi Xristiyanlığa çevirdilər, eləcə də Tanrının son dini olan İslam dinini bunlar çöndərib öz möhtəzilə məhzəbi vasitəsilə insanları, yəni dindən saptırırdılar, dini təhrif edərək insanlara təbliğ edirlər və saxta şəriət ehkamları ilə idarə edirlər öz imperiyalarını. Babəkin də əsas əqidə baxımından savaşı onlarla bunun üzərində idi. Aydındır. Deməli, bax, bu sələflər haqqında yetərincə danışdıq. Dedik ki, maqam dünya görüşü elə deyilmi? Əski türk dini inanc sistemi, hətta Qərb Avropa alimlərlə də statusiya gətirdik, findeizm filan ki, yəni bu maqlar dediyimiz şey əslində elə bəli, şamanlardır. Yaxşı, bəs bu xürrəmilik hərəkatının davamçıları kimlər oldu? Yəni Azərbaycanın belə də düşüncə tarixində mi deyək, fəlsəfə tarixində mi? Fəlsəfə biraz dərin məfhumdur. Bir tarixçi kimi mən istərdim buna cavab verəsiniz. Yəni lazım deyil o fəlsəfi şeyləri analiz eləmək filan. Konkret məsələn, davamçıları kimlər oldu bu hərəkatın? Xürrəmiliyin əqidə əsaslarında görülən məsələlər var ki, onlar sonrakı İslam təriqət və cəryanlarının da əqidə əsaslarında onlara rast gəlinir. Məsələn, hülul əqidəsi, təcəlla. Yəni Allahın öz yaratdıqlarında təcəllə etməsinə olan inam. Eyni zamanda ənəl-həq, ricət, ruhun qayıdışı. Bu kimi məsələlərin əslində ənənəvi şəriət məzhəbləri bildirir ki, bunların İslami əsası yoxdur, amma məsələnin kökü bundan ibarət ki, hörmətli tamaşaçılar, bunların hər birinin birbaşa Qurani əsasları var. Və bu Qurani əsasları gözəl bilən xürrəmilər həmin əqidə əsaslarını özlərindən sonrakı nəsillərə də ötürə bilmişdilər. Ondan sonra maraqlıdır ki, bugünkü ələvilərdə də, o zamanki klassik ələvilərdə də, həmçinin sufilərdə, hürufilərdə, əhli həqlərdə və nəticə itibarilə ən böyük Türkün İslam əqidəsi sayılan, inanc sistemi sayılan qızılbaşlıqda da biz eyni əqidə əsaslarının biz şahidi oluruq. Şah Xətayının bütün əsərlərinə biz baxdıqda, nəzm nümunələrinə, deyişlərinə baxdıqda biz orada xürrəmilik əqidəsinin izlərinə birbaşa rast gəlirik. Və təsadüfi deyil ki, bu əqidə yaxınlığını, əqidə eyniyyətini sezən qarşı tərəf mənsublarından olan saray tarixçiləri öz əsərlərində bu eyniyyətə müxtəlif variantlarla eyham da vurublar. Məsələn, Fəzullah İbn Ruzbixan Xunci adlı fars tarixçisi özün tarixi Alimaray Əmin adlı əsərində Şeyx Heydər Səfəvi barədə yazarkən onu miskin məxluq adlandırır və bildirir ki, Ərdəbilli şeytan Şeyx Heydər Səfəvi öz müridlərinə ibahat etiqadını və Babəkin dini qayda qanunlarını təbliğ edirdi. Bu onun göstəricisidir ki, yəni hətta qarşı tərəf mənsubları belə gözəl bilirdilər ki, Babəkin dini qayda qanunları nədən ibarətdir? Şəriət ehkamları, onun yasaları, törələri və Türkün İslami dünya görüşünü o nəcür qoymuşdursa, eyni qaydada da Şeyx Heydər və onun övladı olan Şah Xətayı öz müridlərinə təbliğ edib. Yəni, həmin tarixçi şəhətlər, misal, Qorni tarixçisi, Qorni sarayını yasamış tarixçi. Bəli. Yaxşı, bəs bu xürrəmilik birbaşa mı qızılbaşlığa gəlir, yoxsa arada bir həlqələr var mı? Əlbəttə ki, həlqələr var. Məsələn, xürrəmilik Babəkdən sonra da davam edib. Babəkdən sonra Qarunoğlu Məziyarın
Təbəristanda üsyanı var. Hı. Daha sonra Qorqan batillərinin daha bir üsyanı var. Gürgan da deyirlər, bəli, Qorqan da və o bölgənin batinlərinin üsyanı var. Daha sonra İsmaillilərin, Qərmətlilərin bir qolu Xürrəmi əqidəsini, inancını özünə qəbul etdi və onlar yeni üsyanlar və hərəkatlar formalaşdırıblar. Ancaq bunlarla yanaşı Xürrəmiliyin əsas ideya bazası, belə deyək, Həllac Mənsurda görünür, yəni onun ənəl həq ideyalarında özünü bir uza verir və Həllac Mənsurunsa bu əqidəni birbaşa Xürrəmilərdən yox, Xürrəmilərə yaxın olan Cənnabidən götürdüyü bizə bəllidir, məlumdur və belə deyək, Həllac Mənsurla yanaşı sufi təriqət və məzhəblərində, sufi təriqət və cəryanlarında da biz Xürrəmiliyin eyni əqidə əsaslarını görürük. Məsələn, Mövlana Cəlaləddin Ruminin məsnəvisində olduqca maraqlı məqamlara rast gəlinir ki, Xürrəmili əqidəsi ilə eyniyyət təşkil edilir. İstəyir, Əli şəxsiyyəti barədə danışdıqlarında, biz görürük ki, ənənəvi şiəçilikdən tamamilə fərqli bir Əli şəxsiyyəti obrazı onun əsərlərində əks olunur və Xürrəmiliyin əsasları ilə öz əksini tapır. Məsələn, ruhun qayıdışı əqidəsi baxımından Mövlana gözəl ifadə edir, yəni sufi şeyxi, pir mürşidi, təriqət yəni öndəri olaraq o öz əsərində qeyd edir ki, Əli intihasız olaraq əvvəlki peyğəmbərlərin hər birinin yanında var idi. Sadəcə batində idi, Məhəmmədin yanında zahirdə də oldu. Yaptı. Bəli, bax bu cür ifadələri var. Onun bu birbaşa Xürrəmilərin ruhun qayıdışı əqidəsi ilə səsləşən ideyadır. Və yaxud da biz Şah Xətayda da bu eyni əqidənin, eyni Xürrəmilərin düşüncə tərzinin məhsullarını görürük. Yəni, Xürrəmilərdə və Həllac Mənsurda gördüyümüz ənəl-həq ideyası Şah Xətayda bariz şəkildə öz əksini tapır. Şah Xətayaya qədər təbii ki, Nəsimi boyda bizim duhamız var ki, o bu məsələyə nöqtəni bir növ belə deyək qoymuş olub, ənəl-həq fəlsəfəsini İslami baxış bucağı ilə onu qədər aça bilən ikinci bir dahi şəxsiyyət mən heç təsəvvür eləmirəm və Nəsiminin bu ideyaları, bu açıqlamaları o qədər dərin etkiləyici bir təsirə malik olub ki, ondan sonra gələn qızılbaşlar o eyni ilə o əqidəni götürəyə əxs ediblər və sonrakı nəsillərə belə deyim, nəzm nümunələri və deyişlər formasında, hətta sazların, rübabın, cəngin və digər ney musiqisinin sədaları altında o ilahi zikirlərdə belə onlar öz əqidə əsaslarını təbliğ ediblər. Məncə o Cəlaləddin Rumidə də həmən şeylər var o bəli, musiqisi altında. Bəli, bəli. Və Avropa xüsusilə də fəlsəfə məktəbində eləcə də özür istəyirəm, keçmiş Sovetlər Birliyində, yəni sosializm ideologiyasında da qəribə bir ad fikirləşmişdilər bundan bağlı. Panteizm. Çoxu bunu başa düşmürdü, panteizm nədir? Bəli. Əslində, panteizm nə deməkdir? Pan yəni, böyük. Böyük mənasında işlənir. Teo din deməkdir. Yəni, Demurq və yaxud Teo, yəni din, daha doğrusu, Tanrı, Allah. Böyük Allah nəzərdə. Yəni. Demək, panteizm fəlsəfəsi əslində, mən filosof deyiləm, məsələdə, amma mən bildiyimə görə, yəni tarixçi səviyyəsində bildiyimə görə, Allah Taalanın cizgilərinin insanda təcəlli etməsi. Bəli. Öncə panteistlər bunu deyirlər ki, hər şeydə Allah var. Bəli. Niyə? Çünki bu yaradandır. Məsələn, insana deyir ki, nəfəsini üfürür, elə deyilmi? Bəli. Quran ayəsi var, bəli. Bu, ümumiyyətlə, hülul, təcalla, ənəl-həq və ricət məsələləri Quran ayələri ilə öz əksini tapır. Məsələn, işıqdan, nurdan yaranış barədə Xürrəmilərin düşüncə tərzi keçən verilişimizdə qeyd elədi ki, Zərdüş inancı ilə o da öz növbəsində Quranın Nur surəsinin ayələri ilə təsbit olunur. Daha sonra, belə deyək, batin elmi barədə. Quran-ı Kərimin Əl-Hədis surəsi 3 və 13-cü ayələrdə biz bunun şahidi oluruq ki, batinin vacib olması İslamda, yəni batini bilmək, batini sirləri bilməyin böyük rol oynaması
barədə ayələrdir bunlar, Quranla öz əksini tapır. Hülul təcəllə ənəl həqlə bağlı Qəsəs surəsi 30-31-ci ayələrdə biz bu yəni elementləri, bu prinsiplərin inikasını, əksini görürük. Nəml surəsi 9-cu ayədə, Hicr surəsi 29-cu ayələrdə ruhdan üfürmə məsələsini biz diqqətə cəlb edir. Yenidən qayıdış məsələsi Bəqərə surəsi 56-cı və Əz-Zümər surəsi 42-ci ayələrdə ruhun qayıdışı məsələsinə biz rast gəlirik. Bu kimi məsələlərlə bağlı Türkiyənin də tədqiqatçı alimləri var. Məsələn, rəhmətlik Yaşar Nuri Öztürk öz əsərlərində ruhun qayıdışı məsələlərinə çox toxunur. Həmçinin onun Qurani əsaslarını da çox gözəl izah eləməyə çalışır ki, bu da ənənəvi şəriət xadimlərinin düşüncələrindən kənara çıxır. Və olduqca sərbəst formada, rahat bir şəkildə Qurani əsasları təfsir edir və göstərir ortada. Bu onun göstəricisi ki, Xürrəmilərin əqidə əsasları heç də göydən götürülməmişdi. Bunlar öz-özlüyündə Türkün İslami dünya görüşünü və sərbəst düşüncəsini ifadə edirdi. Dogmatik deyildi bu insanlar. Ehkamlara, belə deyim, boyun əyərək təftiş etmədən tabi olan insanlar deyildi. Onlar elmül yəqinlə batini hikmətləri öyrənirdilər. Düşünərək, bəli, elmi hikmətləri öyrənir və öyrədirdilər. Ona görə Bağdadi yazır ki, onlar Quranı Xürrəmcəsinə izah edirlər, Quran oxuyurlar və onu öz övladlarını öyrədirlər. Xürrəmcəsinə izah edirlər, belə bir cümlə. Bu onun göstərir ki, bəli, Babək və onun tərəfdarları Quranı oxumaqla qalmır, onun təfsirlərini də verirlər və o təfsirlər ənənəvi təfsirlərdən fərqli idi. Yəni onda biz bir əv deyə bilərikmi, Cəhum əlim? Yəni, əvvəlki verilişlərimizdə də dedik, İslama müxtəlif baxışlar və burada da istər-istəməz o dini qəbulün etnosun özünün dünya görüşündə nəzərə alaraq belə bir fikirə gəlmək mümkündür ki, İslamı qəbul edəndən sonra hər bir etnos onu öz İslamdan öncəki dini inanclarına transformasiya edir. Adət-ənələri ilə də bir yerdə. Transformasiya edir. Məsələn, biz bunu dəfələrlə demişik ki, klasik İslamda 3, 7, 40 bu kimi şeylər yoxdur. Hətta indi 52 də dəbə minif, 52, ondan sonra il vermək. Bunların çoxu əski türk dini inanclarından irəli gəlir və aş verirdilər. Yuğ aşı. Yuğ aşı, yəni yaz aşı verirdilər. Bu faktiki türk İslamından gələn, türklükdən gələn bir şeylərdir. İslama isə sadəcə transformasiya edildi. Və bəlkə də ona görə də türklərin, xüsusilə də Azərbaycan ərazisində, məsələn, mənbələr yazır ki, Həzrəti Əli dönəmindədir, biz Azərbaycan adlı vilayətə gəldik, əhalinin çoxu Quran-ı Kərim oxuyur, təfsirini anlayır. Bəli, Əhməd Əl-Bəlazuri. Bəli. Yəni, bu İslamın o qədər də uzaq müddət deyil, yəni, haradasa 7-ci əsrin sonlarıdır Azərbaycanda. Hətta deyil, Həzrəti Əli dönəmində Tiflis adında şəhərdə, köşədə əzan çəkilən yerə getdim və baxdım ki, orada bir köşədə məscidlər var bunların. Hətta elə mənbələr var ki, deyir ki, Həbib ibn Məsləmə Tiflis əhli ilə müqavilə bağlayanda Əl-Tifl adlı bir nəfər müsəlman icmasının nümayəndəsi o danışıqlarda iştirak etdi. Yəni, bax, o əvvəlki verilişlərimizə demişsiniz ki, İslam dini qılınç gücündən yayılmır. Bir daha sübut edir ki, yəni, Ərəb qoşunu, yəni xilafət qoşunu hələ Tiflisə gəlməmiş, Tiflis şəhərində, bu Tifl adında biz orada İslam icmasının başçısını görürük. Və bu 7-ci əsrin ortalarında 2-ci yarısına aiddir. 656-660-bir. Həmin dövrdən Babəkə bir 170 il vaxt var. Bəli, hələ, halbuki şeyin, Ərəbistanın özündə Ərəb dili o qədər oturuşmadığı bir halda, fikir verirsin mi, Türk icması arasında necə sürətlə yayılır? Məncə bunun birinci səbəbi türklərin monoteist olmalardır. Tək Tanrıya inan. Və onlar bir növ belə deyək, bu din onlara əvvəldən tanış idi. İbrahimdən bəri türklərə bu din tanış idi, tək Tanrı inancı. Və onları Muhammədin təqdimatında yenidən görəndə onlar dərhal o İslamı tanıdılar. Və başqaları kimi etmədilər. İslamı elə türk olaraq da yaşamaqlarına davam edirdilər. Təbii ki, o əski türk inanc kompleksinin böyük bir əksəriyyətini saxlamaqla istər deməli dəfn adətlərində, istər gündəlik həyatlarında, yəqin ki, tamaşaçıların əksəriyyəti oxuyublar.
deməli Abbasi xəlifəsi Bulqarlara elçi göndərdiyini İbn Fədlan. Bəli. İbn Fədlan hardasa 9-cu əsr səfirəmirəmsə göndərilir, elə Babəkinə eyni dövrə düşür. Deyir, oradakı oğuzlar deyirdilər, mən müsəlmanam, rəsmi olaraq da. Ancaq deyir, qadınları örpək taxmırdılar. Bu türk qadının azadlığına heç İslam da Ərəbistandakı kimi çarşab geyindirə bilmədi. Sonra Dədə Qorqudda biz bunun izlərini görürük. İndi biz Dədə Qorqudda kafir deyə bilərik mi? Mümkün deyil. Niyə? Çünki baxmayaraq ki, bu adamlar azan çəkmək deyil, saqqallı tat ərib anladıqda. Azan çəkmək deyil, saqqallı tat ərib anladıqda. Sonra Dədə Qorqudda biz sünni şiəliyi görmürük. Niyə? Çünki o dastanda Əbu Bəkirdə vəsf olunur, Ömər, Osman, Əli, Həsən, Hüseyin. Şeynatlar çəkildi. Bəli. Ayşə, Fatma. Yəni, Azərbaycan türklərinin İslami inancı belə deyərdim ki, məhzəbüstü İslam modeldir. Belə deyim, məhzəblərinin fövqündə dayanan bir İslamdır və vəhdət İslamıdır. Elə ona görə biz deyə bilərim ki, həmən xürrəmilikdən, bəzən ona babəkilik də deyirik biz, xürrəmilikdən sufilik. Bəli. Sufi əslində qaba yuğunan paltar geyinən adam deməkdir. Zahir baxımdan bəli. Bəli. Babəkilikdən sufiliyə, sufilikdən hürufiliyə, məsələn, hürufiliyə meydana gəlməsi ilə, mən belə, məsələn, tarixçi kimi analiz edəndə, Ərəb işğallarına, Mongol işğallar arasında elə bir fərq yox idi. Bəli. Ərəb işğalları nəticəsində xürrəmilik doğdu. Mongol işğalları nəticəsində hürufilik doğdu. Bəli. Ancaq mahiyyət eynidir. Bəli. Bütün deməli o etiqat normalarda, etiqat obyektləri də, tək tanrıya, Allaha yanaşma da və oradan da süzülərək Qızılbaşlıq. Qızılbaşlıq, məsələn, bizim tariximizin önəmli bir tarixidir, Qızılbaşlıq. Düzdür, bəzi adamlar yüz cür söz söylə Qızılbaşlıq haqqında. Məsələn, Qızılbaşlıq Azərbaycan türkünün İslamıdır, mən belə deyərdim. Bəli. Və çox gözəl ifadə elədiniz üçün onu təriqətlər üstü və məzhəblər üstü bir İslam. Bəli. Niyə? Çünki bu könüllüydü. Bu Sasani övladları kimi nəyinsə xatirinə qəbul edilmiş İslam deyildi. Bəli. Bu İslam, o türkün ruhunun qəbul etdiyi doqmaları, ehkamları qəbul edərək könüllü müsəlmanlar idi. Və yaxşı olardı ki, gələcək verilişlərimizdə biz yenə Ceyhun müəllimdən xahiş edəyərik, təbii ki, bizim cavabsız qalan bir sualımıza da növbəti verilişimizdə cavab versin. Mən bunu eyni zamanda anons kimi tamaşaçılara çatdırıram ki, Babək və Azərbaycan. Babək Azərbaycana nə verdi? Niyə Azərbaycan və Babək adı paralel çəkilir? Məsələn, tamaşaçıların əksəriyyəti, bir söyləmişəm onu buradan deyəsən, ki, hətta Abbas Qulağa Bakıxanov Babək hərəkatı haqqında danışanda deyir ki, Azərbaycan sözünün özü belə Babəkdən Azərbaycan Azərbaycan deməkdir. Yəni, Babəkin Azərbaycanı. Və məsələn, o filmdə çox gözəl ifadə olunur. Babəkin edam səhnəsində belə orada Babək gözəl bir ifadə işlədir. Mən həmişə səninləyəm, Azərbaycan. Və görünür, ona görə Babəkdən sonraki Azərbaycan tarixi şəxsiyyətlərinin əksəriyyəti özünü bəlkə də Babəkin davamçıları hesab eləyiblər. Və növbəti verilişimizdə də biz məhz bu məsələyə toxunacaq. İnşallah. Babək və Azərbaycan. Bu mütləq belə deyək də sirrə açılması. Bəli. Gəlib çatmış olan bir mövzudur. İndi təbii ki, kimlərsə bizim apanentlər də ola bilər, buna ağız əyən də ola bilər. Bu artıq onların öz işləridir. Bizim danışdıqlarımıza gəl fikir verdilərsə tamaşaçılar. Hamısı faktlara, ondan sonra araşdırmalara əsaslanan bir şeydir. Yoxsa hansısa bir məhzəbə, hansısa bir təriqətə uyma, ondan sonra türkülüyə düşmən kəsilən o qüvvələrin sözlərini təkrar eləmək. Yəni, bu cür insanlar da təəssüf ki, var. Lakin güc
təbii ki, həqiqətdədir. Və necə ki, bayaq Ceyhun müəllim sadaladı şəriət, təriqət, mərifət, həqiqət. Həqiqət artıq son pilləmizdir. Ulu Tanrı bizi həqiqətə qovuşdursun. Sağ olun, sağlıqla qalın.